Biz də salam. Demək, biz eyni köklü sözlər haqqında danışacağıq bu gün. Söz yaradıcılığı bəsinin artıq yekunlaşdırmaq üçün mütləqdir ki, biz eyni köklü sözlər nədir, necə yaranır, mürəkkəb sözlərin yaranma qaydalarına diqqət yetirək. Eyni köklü sözlər adından məlum olduğu kimi, kökü eyni söz, yəni kökü eyni olan sözlərə deyilir. Eyni kökdən, eyni sözdən müxtəlif leksik mənalar şəkilçilər vasitəsilə əlbəttə ki, leksik şəkilçilər vasitəsilə müxtəlif leksik mənalar əldə edə biliriksə, bu sözlərə biz eyni köklü sözlər deyirik. Kökü eynidir, amma fərqli sözlər əldə edə bilərik. Məsələn, baş, başçı, başlıq, başla, başlanğıc. Hamsının kökü başdır. Müxtəlif leksik şəkilçilərlə müxtəlif sözlər yaranıb, amma hamsında baş olaraq qalıb sözün kökü. Başlanğıç burada üç leksik şəkilçidir. Eyni köklü sözlər mütləq düzəltmə olmalıdır. Yəni tərkibində mütləq leksik şəkilçi olmalıdır. Əgər bir söz sadədirsə, sadə və qrammatik şəkilçi ilə işlənibsə, biz bunu əlbəttə ki Eyni köklü söz götürə bilmərik uşaqlar, yadınızda saxlayın. Məsələn, yazırlar: başçı, başlıq, başlamaq. Bir dənə də yazırlar ki, başın. Başın ın nədir? Qrammatik şəkilçidir, düzdür? Burada artıq eyni köklü sözdən söhbət gedə bilməz. Çünki eyni köklü sözün tərkibində ən az bir leksik şəkilçi mütləq olmalıdır və yaxud da sadəcə ilə baş yazılır. Bu da eyni köklü söz deyil götürə bilmərik sadə sözü qrammatik şəkilçi ilə işlənən sözü eyni köklü götürmək olmas. Mütləq tərkibində ən az 1 leksik şəkilçi olmalıdır, yəni eyni köklü söz düzəltmə olmalıdır. Əl, əlcək, alək, ələmək. Görürsüz hamısı əllə bağlıdır. Kökü eynidir, hamsinin əl, əlcək bir leksik şəkilçi, əl, ələ, alək iki leksik şəkilçi. Əl, ələmək bir leksik şəkilçi həm leksik şəkilçilərlə müxtəlif mənalar düzəldib. Eyni köklü sözün kökü eyni olsa da, yaratdığı nitq hissəsi fərqli ola bilər. Məsələn, əlcək nə, ələk nə, ələmək nə etmək sualına cavab verir, artıq fel oldu. Müxtəlif nitq hissələri ola bilər. Əsas odur ki, kökü eyni olsun. Eyni köklü sözlərin ə, dedik, həm eyni nitq hissəsinə həm də müxtəlif nitq hissəsinə aid ola bilərlər. Məsələn, aşağıdakı eyni köklü sözlərə e, diqqət yetirərək və burada bəzi nümunələri də çəkəcəm sizin üçün. E, bağ sözü, məsələn. Bağça, bağlıq, bağban. Burada hamsı isimdir, deyir. Yağ sözü yağlı sifətdir, yağlamaq feldir. Gördüyünüz kimi. Baxın, e, biz bağ sözünü Necə fərqləndirəcəyik? Bəzən bağ ayaqqabı bağı mənasında da istifadə oluna bilər. Buna görə də diqqətli olmaq lazımdır. Məsələn, bağça bunun kökü nədir? Bağ. Hansı bağdır? Bağ bağat mənasında, yaşlılıq mənasında istifadə olunan bağdır. Düzdür? Meyvə ağaclarının əkildiyi bağ mənasındadır. Bağça. Bağlıq, bunun da kökü yenə bayaq dediyimiz bağbağatdır. Bağlıq Bağban, bunun da kökü yenə bağbağatdır, yəni orada qulluq edən şəxs bağban. Bir də yazılar, məsələn, baxla. E, şagirdlər də tərkibində leksik şəkilçi olduğuna görə bağlana da digərləri ilə eyni kökü götürürlər və gəlir variant səf çıxır. Nəyə görə səf çıxır? Çünki bağlamaq sözündə Sözün kökü bağ olsa da, bağbağat mənasında olan bağ deyil. Ayaqqabı bağı mənasında olan bağdır. Əgər sözün kökü omonimdirsə, yəni fərqli mənaya gəlirsə, onu eyni köklü götürmək olmaz uşaqlar. Mütləq adından məlum olduğu kimi kökü eyni mənada olmalıdır. Bir kökü eyni yazılsa da fərqli mənada olsa da biz onu eyni köklü götürə bilmərik. Əvəyh axota yağ sözü burda nə mənasında istifadə olunub? Yağlı, yəni yediğimiz yağ, yeməklərdə istifadə etdiyimiz yağ mənasında. Yağlı, yağla, yağlı yağla. Burda hansı yağdır? Yeməkdə istifadə etdiyimiz yağ. Gətirib bura yazırlar, məsələn, yağış Uşaqlar da yenə bunu doğru variant kimi götürürlər. Amma burada yağış sözü digərləri ilə eyni köklü deyil. Nə olsun ki, kökü yağdır, ış leksik şəkilçidir. Amma burada bizim yeməklərdə istifadə etdiyimiz yağdan söhbət getmir axı. Burada yağ sözü omonimdir. Yağ biri var, yağışın yağmağı, qarın yağmağı, Bir də var, yağ, yeməkdə istifadə etdiyimiz yağ mənasında. Burada yağış yağmağı mənasındadır. Buna görə də biz bunu digərləri ilə eyni köklü götürə bilmərik. Çünki fərqli mənada istifadə olunur yağ sözü burada kökdə. Bunlara diqqət yetirmək lazımdır, mütləq diqqət yetirmək lazımdır. Eyni zamanda, məsələn, bağ, bağça, bağlıq, bağban dedik ki, bir-birləriləri ilə e, eyni köklüdür. Bağ sözü yalnız təkcə bağ formasında yazılsa, heç bir leksik şəkilçi olmadan eyni köklü götürə bilmərik. Və ya xodda bağlar yazılır. Sadə söz və qrammatik şəkilçi olanda da eyni köklü götürə bilmərik. Ə, bağımız yazılır. Bağımız. Burda da yenə eyni köklü olmaz, çünki kök sadədir. Heç bir leksik şəkilçi yoxdur, sadəcə qrammatik şəkilçi var. Dədik ki, eyni köklü sözlərdə nə olacaq? Eyni köklü sözlərdə mütləq sözümüz düzəltmə olacaq. Və e, kökün eyni olmağına fikir veririk, eyni zamanda eyni mənanı ifadə etməyinə də fikir veririk. Dədim kimi bax qarşınıza çıxsa yağla, yağlı, bir də yağış. Bunu eyni mənalı götürə bilmərsiniz və başqa nə dedik yorda, bağça, bağlıq, bağban, bağla. Bunu eyni mənalı götürə bilmərsiz. Siz kökün sözün köklünə fikir verməlisiz ki, görək burada eyni mənadadır, yoxsa yox. İndi gəldik mürəkkəb sözlərin yaranmaları. Mürəkkəb sözlərimiz iki və daha artıq sözün birləşərək yeni bir söz yaratmasına deyilir. Müxtəlif yollarla əmələ gəlir. Məsələn, iki müxtəlif sözün birləşməsi ilə parama qurdu, ayaq qabı, yarmada, su iti və s. yaxın mənalı sözlərin birləşməsi ilə oğuluşaq, qoyun quzu, qapı pəncərə, toyuq cücə yaxın mənalı sözlərdir hamısı. Antonim sözlərin birləşməsi ilə gecə gündüz, böyük kiçik, tez gec, az çox bunlarla Eyni sözün təkrarı ilə səhər-səhər, üz-üzə, birdən-birə, yavaş-yavaş və burada mürəkkəb sözlərin yaranma qaydalarında ə, bəziləri də yenə var, amma nitq hissələrini keçə-keçə, isimdə, sifətdə və başqa nitq hissələrində mürəkkəb sözlərin yazılışında biz onlara daha çox fikir verəcəyik. Məsələn, bir tərəfi ayrılıqda işlənmə bilməyən, iki tərəfi ayrılıqda işlənilə bilməyən sözlərimiz də vardır mürəkkəb sözlərimiz. Yazılışına görə iki cür olur: bitişik yazılanlar və dəfslə yazılanlar. Bitişik yazılanlar iki müxtəlif mənalı sözün birləşməsindən əmələ gələnlərdir. E, İstiot, günə baxan, tamamilə müxtəlif mənalı sözlər birləşirsə, bu zaman bir, birləşik formada yazılır, bitişik yazılır. İstiot, günə baxan, bağa yarpağı, it burnu Mecazi mənalı iki sözün birləşməsindən əmələ gələn mürəkkəb sözlər, üzü yola, üzü yola insandır, suyu şirin insandır, gözücu baxdım, yəni məcazi mənalı əgər nəsə bir ifadə varsa orada bu zamanda yerinə bitişik yazılır. Eyni zamanda bir şeydə Nəzərinizə çatdırım ki, əgər mürəkkəb sözdə bir tərəfində qrammatik şəkilçi varsa, biz onu artıq bitişik yazacağıq. Yəni onun defisli yazılma ehtimalı yoxdur. Məsələn, deyirik ki, üzü, onun üzü, suyu, onun suyu, gözucu Ucu. Əgər iki sözdən birində qrammatik şəkilçi olursa, bu zaman biz artıq onu bitişik yazırıq. Çünki bəzən sual verirlər, müəllim fərqli-fərqli yazırlar, iki sözü yazırlar. Baq, yarpaq deyirlər ki, bunu e, mürəkkəb formaya salın. Biz orda necə mürəkkəb formaya salaq? Bitişik yazaq, yoxsa devs ilə yazaq? Əgər ə bağ və yarpağı sözü yazıblarsa, yəni bir tərəfin bağ yarpaq əlbəttə ki aydın məsələdir ki, bu bağa yarpağından söhbət gedir də burada. Ağlınızda o söz gəldi və bağa yarpağı, yarpağı axırda ı şəkilçisi var. ı-dakı bağanın yarpağı mənasında mənsubiyyət şəkilçisidir. Əgər hər hansısa bir qrammatik şəkilçi varsa, Biz artıq onu bitişik formada yazacağıq. Difslə yazılanlar hansılardır bəs? Eyni sözün təkrarı, yastı-yastı, topa-topa və bir də başdan-başa, gündən-günə sözlərində isə başdan-başa və gündən-günə bunlar ıı, zərfdir. Əsasən zərf kimi götürülür. Zərfbətsini öyrənəcəyik. Ə bir də nə bu sözlər istisnadır ki, burada dandən şəkilçisi olsa da, əl şəkilçisi olsa da, bu sözləri defslə yazırıq. Bir də nə bunları yazın. Yəni digər qrammatik şəkilçi görəndə yenə bitişik götürəcəksiniz. Amma başdan-başa, gündən-günə sözləri e, mürakkəb zərflerimizdir və bunlarda qrammatik şəkilçi olsa da, bunlar defslə yazılır. Yaxın mənalı sözlər və yaxud antonim sözlər, dəftər, kitab, taxta, şalban, gəliş-gediş, isti-soyuq. Tərəflərindən biri ayrılıqda işlənməyən sözlər baxın, burada verilib artıq. Kağız-qoğuz, kağızı işlədirik, qoğuzu işlətmirik. Əzik-üzük, üz əzik-üzük, bəzək-düzək, çür-çöp və sair. Bunlar da yenə divizlə yazılacaq və qeyri sözündən istifadə olunaraq yazılan mürəkkəb sözlər, qeyri-adi, qeyri-məyən, qeyri-dəqiq tipli mürəkkəb sözlərimiz də yenə necə yazılacaq? Dəfslə yazılacaq. Mürəkkəb sözləri dediyim kimi hər bir nitq hissəsində ayrı-ayrılıqda xüsusilə də isim və sifətdə biz bunlara diqqət çəkəcəyik yazılışına diqqət yetirəcək. Amma əgər çətinliyə düşürsünüzsə və tapa bilmirsinizsə, onu bilin ki, əgər mürəkkəb sözün tərkibində qrammatik şəkilçilər varsa, dedik 2 e, söz istisnadır, başdan-başa, gündən-gündən, e, yəni dan, dən və ae olanlar artıq onları bildik ki, onları devs ilə yazacaq. Onlar ayrıdır. İstisna kimi nəzərdə saxlayın. Amma digər qrammatik şəkilçi ilə işlənən sözləri biz necə yazacağıq? Bitişik formada yazacağıq. Bu qədər. Ümidvaram ki, söz yaradıcılığından sizə çatdırmaq istədiyim hər şeyi çatdıra bildim. Birdən də ümumi fikirləşin. Bəli, sadə, düzəltmə, mürəkkəb sözlər, eyni köklü sözlər hamısı haqqında danışdıq. Nəsə bir sualınız olsa, yaza bilərsiniz. Sağ olun, görüşərik.